Salam, xəbərlərə baxırsınız. Azər Su Tikinti xəstəxanasının məcburi köçkünləri məskunlaşdığı korpusunda aprelin 10-unda yanğın olub. Azər Su Tikinti xəstəxanasının məcburi köçkünləri məskunlaşdığı korpusunda aprelin 10-unda yanğın olub. Yanğın nəticəsində ölən olmayıb, 7 nəfərə tibbi yardım göstərilib, onlardan 3-ü qadın, 4-ü kişidir. Binada yanğından təhlükəsizlik tədbirləri görülmədiyi bildirilib. Bu barədə binada məskunlaşan məcburi köçkünlər jurnalistlərə deyib, onlar binanın istifadə müddətinin bitdiyini və dəfələrlə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət etdiyini söyləsələr də, tədbir görülmədiyini deyiblər. Hadisə yerinə gələn qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev sakinlərin etirazı ilə qarşılaşıb. Sakinlər Rızayevə binanın istifadə müddətinin bitdiyini və bu barədə əvvəlki, o cümlədən indiki sədrə müraciət etdiklərini xatırladıblar. Onlar illərdir komitəyə müraciət etsələr də reaksiya olmadığını deyiblər. Fövqəladə Hallar Nazirliyi yanğınla bağlı məlumat yayıb bildiriblər ki, binanın 3-cü mərtəbəsində dəhlizə yığılmış ev əşyaları 10 kvadrat metr sahədə yanıb. Yanğın zamanı yanğın söndürənlər tərəfindən biri az yaşlı olmaqla 2 nəfər xilas edilib, 10 nəfər sakin təxliyə olunub. Hadisə nəticəsində 2 nəfər xəsarət alıb. Xəsarət alan şəxslərdən birinə hadisə yerində, digərinə isə xəstəxanada tibbi yardım göstərilib. Dövlət bu binaları tikir köçkünlərdən. Elədir? Bunu da elan olunur ki, mərhələli şəkildə zamanı köçkünlər. Bunu ölkə prezidenti də bilir. Ona görə də bütün imkanlarından istifadə edir ki, köçkünlərə daha tez evlər tikilsin, cəmaata daha tez kömək olunsun. Düzdür, bugünə qədər də 300 min köçkün yerləşdirilir. Düzdür, bu proses davam edir. Adamlar göndərilir, buraların hamısının şəkili də var bizdə, ailə tərkibi də var bizdə. Biz olan hamısını dövlət başçısına təqdim edirik. Gördüm, sonra araba. Baş nazirin müavini Əli Əhmədov bugün yanğın baş verən yataqxanaya gəlib, o bildirib ki, sakinlər müvəqqəti yaşayış yeri ilə təmin olunacaq. Baş nazirin müavini Əli Əhmədov bugün yanğının baş verdiyi yataqxanaya gəlib. O, öncə məcburi köçkünlərlə birlikdə yataqxananı gəzib, daha sonra jurnalistlərə açıqlama verərək bildirib ki, ilk olaraq ailələrin yerləşdirilməsi istiqamətində işlər aparmaq lazımdır. Əli Əhmədov son aylarda Bakı şəhərində məcburi köçkün ailələrini məskunlaşdıqları yataqxanalarda ardıcıl 5 yanğın hadisəsi baş verdiyini və buna görə də müvafiq işlər görüldüyünü deyib. Əli Əhmədov həmçinin vurğulayıb ki, yanğın təhlükəsizliyinin təmin olunması üçün ciddi işlər aparılır, icra qurumları ilə də görüşlər keçirilir və bildirilir ki, bu kimi problemlər aradan qaldırılsın. Əli Əhmədov məcburi köçkünləri müvəqqəti yaşayış yeri ilə təmin olunacağını deyib. Stat, heç kim narahat olmasın, hər kəs ilk növbədə müvəqqəti yaşayış yeri ilə təmin olunacaq, daha sonra digər lazım adımlar atılacaq. Mən bura gəlmişəm ki, məcburi köçkünləri dinləyim, onların probleminin həllinə çalışım. Statın sonu. Birinci dərəcəli daha ağır vəziyyətdə yaşayan məcburi köçkünlər köçürülsünlər və növbəti tikilən binaya digərləri köçürülsün. Məqsəd bundan ibarətdir. Bir günün içərisində təbiidir ki, hamını bina ilə təmin eləmək mümkün deyil. O binalar tikilməlidir, növbə ilə daha ağır şəraitdə yaşayan insanlar ora köçürülməlidir və belə də edilir. Hədəfimiz isə ondan ibarətdir ki, ehtiyacı olanların hamısı növbə ilə binalar tikildikcə ora köçürülsünlər. Bir çıxışı var, 23 ailə burada yaşayır, bir çıxış var, həm də yaşayış şəraiti çox ağırdır. Ona görə də biz ciddi şəkildə bu məsələ ilə məşğul olub, mümkün olan bütün tədbirləri həyata keçirəcəyik. Bugün Bayram Məmmədovun apellyasiya məhkəməsi keçirilib, məhkəmə hökmü qüvvədə saxlayıb. Bugün Əf Seyrəncami ilə azadlığa çıxmış Bayram Məmmədovun sonuncu apellyasiya məhkəməsi keçirilib. Hakim 30 sutqa həbs qərarını qüvvədə saxlayıb. Hələ ki, heç bir araşdırma aparılmadan belə bir bəyanatın verilməsi mən doğrusu eləmək. Yəni, ən azı gözləmək lazımdır ki, qanunlara hörmət edib gözləmək lazımdır ki, araşdırma aparsın, ondan sonra bəyanat verilsin. Prokurorun əməkdaşları görsünlər və ətrafımıza haqqa verilsin. Bayram məhvalıqasını gördünüz də özünü, təbii ki.
hələ də necə deyim, məyus göstərmirdi həmişəki kimi. Güclü olduğunu göstərdi ki, Avropiyası yenə də yerində göstərdi. Avropa İttifaqı ilə sazişin imzalanması ərəfəsində bayram azadlığa buraxılacaq. Çünki ona qarşı irəli sürülən ittihamlar absurd ittihamlardır. Bu, polis tərəfindən gəlib aparılıb ona polisə tabi olmamaq inzibati xətasını qondarma olaraq deməli, bu xətada təqsirləndirilir. Eyni zamanda bu hadisə həm Azərbaycanda, həm Azərbaycandan kənarda çox böyük əksada doğurdu. Bu baxımdan onun azadlığa buraxılmağını gözləyirdik. Ancaq gözləntilərimiz doğru olmadı. Yəni, Azərbaycan hakimiyyəti bundan əvvəlki dövrlərdə olduğu kimi yenə də öz ənənəsinə sadiq qalaraq gənclərin, heç bir günah olmayan şəxslərin həbsdə saxlanmasını, siyasi motivlərlə həbsdə saxlanmasını davam etdirir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəis müavini polkovnik leytinant Orxan Mənsurzadə 30 sutka cəza alan Bayram Məmmədova işgəncə verilməsi barədə yayılan xəbərlərə münasibət bildirib. O deyib ki, yayılan xəbərlər yalandır və bu iddiaların yayılması başqa məqsəd daşıyır. Orxan Mənsurzadə bildirib ki, həmin məlumat yayılan gün ombudsman aparatı xəbərdarlıq etmədən birbaşa başvurma həyata keçirib. Bayram Məmmədovla görüşüblər və deyilənlərin heç biri öz təsdiqini tapmayıb. Daxili İşlər Nazirliyi 30 sutka cəza alaraq Nazirliyin inzibati həbs olunanların saxlanma məntəqəsində saxlanılan Bayram Məmmədova işgəncə verilməsi ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Daxili İşlər Nazirliyi mətbuat xidmətinin rəis müavini polkovnik leytenant Orxan Mansurzadə açıqlamasında bildirib ki, döyülmə nəticəsində Bayram Məmmədovda baş gicəllənmə və qusmalar olması ilə bağlı xəbərlər əsassızdır. Onun sözlərinə görə, müxalif yönümlü təşkilatlar əsassız olaraq Bayram Məmmədova fiziki təzyiq göstərilməsi ilə bağlı məlumatlar yayırlar. İctimai diqqəti cəlb etmək üçün belə fikirlər yayılır. İnzibati həbs olunanların saxlanma məntəqəsi bu yaxınlarda yenidən qurulub və ən müasir tələblərə cavab verir. Orada saxlanların hüquqları təmin olunması, yaxınları ilə görüşməsi, qida ilə təmin olunması, qohumları ilə görüşməsi üçün tam şərait yaradılır. Bu xidmətdə Nazirlik, prokurorluq, ombudsman aparatı və digər ictimai nəzarətlə məşğul olan təşkilatlar mütəmadi monitoring keçirirlər, deyə Orxan Mansurzadə bildirib. Aprelin 8-dən Argument Az saytı bağlanılıb. Həm də heç bir xəbərdarlıq edilmədən Şəmsəd Ağa bloklanmanın kartof və soğana yüksək ixrac rüsumunun tətbiqi ilə əlaqədar Cəlilabad rayonunda fermerlərin etiraz aksiyası haqda materialın dərci ilə bağlı olmasında şübhələnir. Məsələ ilə bağlı Yeni Nəsr Jurnalistlər Birliyinin sədri Arif Əliyev Kanal 13 açıqlamasında bildirib ki, Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq sazişinin imzalanması ərəfəsində bu cür xoşa gəlməz hadisələrin baş verməsi təsadüf deyil. Uzun sürən fasilədən sonra Azərbaycanda xəbər saytlarının bloklanması prosesinə başlanıldı. Belə ki, aprelin 8-i axşam saatlarında müstəqil xəbər portalı olan Argument Az saytına ölkə ərazisinin giriş məhdudlaşdırılıb. Argument Az-ın baş redaktoru Şəmsəd Ağa verdiyi açıqlamada bildirib ki, saytın bloklanması ilə bağlı redaksiyaya rəsmi və ya qeyri-rəsmi xəbərdarlıq daxil olmayıb. Yeni Nəsil Jurnalistlər Birliyinin sədri Arif Əliyev Kanal 13 açıqlamasında bildirib ki, kütləvi informasiya vasitələrinə qarşı təzyiqlərin artması ölkə daxili ictimai siyasi proseslərlə bağlıdır. Mən düşünürəm ki, biz yaxın vaxtlarda nə qədər də acınacaqlı olsa da belə faktların bir neçəsini şahid olacaq. Kütləvi informasiya vasitələrinə təzyiqlərin bir qanaddan artmasının və məncə bu ölkədəki daxili siyasi vəziyyətlə və ölkədəki bu müəyyən dəyişiklərin həyata keçirilməsi cəhdindən siyasi müstəvidə asıldı və təbii ki, buna müqavimət göstərən tərəflər, buna müqavimət göstərən hakimiyyət nümayəndələri bu cür faktlardan görünür istifadə edəcəklər. Çünki birinci hal deyil, son vaxtlar ümumiyyətlə hüquqların məhdudlaşdırılması sayəsində bu cür addımlar. Konkret deməli, saytın fəaliyyətinə məhdudiyyət qoyulmasına çox eybəcər bir ifadədir, son vaxtlar dilimizə düşüb, filan şeyləri məhdudlaşdırılır və s. Faktiki qadağalardır.
Bunlar qadağalardır. Qadağaların formalarıdır. Senzuranın formalarıdır və çox təəssüf ki, indiki halda bu senzura yarı qanunu əsasda tətbiq olunur. Yarı qanununa görə deyirəm ki, söhbət bir neçə il bundan əvvəl informasiyalaşdırma haqqında qanuna olan əlavədən və dövlət orqanına, icra orqanına faktiki olaraq deməli kütləvi informasiya vasitələrinin fəaliyyətini məhdudlaşdırmaq hüququnun verilməsindən, özdə rabitə nazirliyinə, hansı ki, texnoloji məsələlərlə məşğul, hüququnun verilməsindən bağlıdır. Düzdür, o qanunda müəyyən şərtlər qoyulur. Bunun üçün məhkəməyə müraciət olunmalıdır və s. icazə alınmalıdır. Bax, bu da elə o yarı qanunu dediyim məsələnin deməli, deməyinin səbəbidir. Çünki məndə olan məlumata görə hər halda qadağa tətbiq olunanda hələ məhkəmə qərarı bu barədə yox idi. Və bu praktika geniş yayılıb. Mən sizə deyim, ümumiyyətlə, söhbət ondan gedir ki, əgər qanunvericilikdə hansısa orqana o qanundan yan keçmək, onun üstündən keçmək şansı verilirsə, o bu şansı mütləq reallaşdıracaq. Çünki bir vaxt var idi ki, Azərbaycanda, elə də uzaq vaxt keçmiş deyil, Azərbaycanda 40-a qədər bu cür deməli, saytın fəaliyyətinə məhdudiyyət qoyulmuşdu və sonradan deməli, o qərarların böyük əksəriyyəti dəyişdirildi. Arif Əliyevin fikrincə, Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq sazişinin imzalanması ərəfəsində bu cür xoşa gəlməz hadisələrin baş verməsi təsadüfü deyil. Hakimiyyət xeyli vaxtdır ki, vahid bir qüvvə şəklində qəbul olunur. Mən kimin yaxşı, kimin pis, kimin daha az korrupsiyoner, kimin daha çox korrupsiyoner olması məqamından çıxış eləmirəm, bu barədə demirəm. Söhbət ölkənin siyasi orientasiyasından və siyasi gələcəyindən gedir. Bu çox mühüm və çox iri məsələdir. Və sizin xatırlatdığınız Avropa ilə genişləndirilmiş deməli, əməkdaşlıq sazişinin imzalanması da həmin orientasiya, həmin gələcəyə ünvanlanmış bir məsələdir. Xatırladaq ki, qonşu ölkələrdə belə inteqrasiya prosesində hansı çox ağır faciəvi hadisələr baş verdi. Azərbaycanın bu barədə kənarda qalacağını düşünmək düzgün deyil və belə cəhdlər, belə təziklər həm kənardan bunun bağlanmasını istəməyən qüvvələr tərəfindən, həm də onların uzun illər özlərini Azərbaycanda çox yaxşı hiss eləyən tərəfdaşları, partnyorlarım deyim tərəfindən olacaq əlbəttə. Və mən düşünürəm ki, bizim gördüklərimiz, hansı saytın bağlanması, bir insanın tutulub saxlanması və s. bunlar üzdə görünən, bizim gözümüzə görünən və hiss elədiyimiz müqavimətlərdir. Əlbəttə o müqavimət var, o müqavimət ciddidir, o müqavimət yalnız ölkənin daxilində hansısa belə deyək Rusiyanın xoşlayan yaxud İranın xoşlayan və s. insanların təkcə öz fəaliyyəti deyil, bu sistemləşdirilmiş bir müqavimətdir. Və buna görə də mənə elə gəlir ki, bu məqamda Azərbaycanın bilavasitə deməli rəhbərliyi, Azərbaycanın bu prosesə tərəfdar olan hakimiyyətdəki hissələri olduqca həssas olmalıdırlar və bacardıqları qədər qətiyyət nümayiş elətdirməlidirlər. O cümlədən bu cür faktlarla da bağlı. Çünki əgər çox alt qatda gedən ağır proseslər xalqın, cəmiyyətin gözündən bir o qədər hələ də görsənmirsə də, o, bax, belə üzdə görünən deməli, faktlarla öz nəticəsini çıxardır və ona görə də öz münasibətini qurur. Odur ki, bunlara xırda şeylər kimi baxmaq da o qədər düzgün deyil. Çünki belə həssas məqamlarda ictimaiyyətin o prosesi dəstəkləməsi, xalqın inamı, cəmiyyətin inamı çox mühüm deməli, əhəmiyyət kəsb edir.
Xatırladaq ki, 2018-ci il avqustun 8-də Səbail rayon məhkəməsi Rabitə Nazirliyi yanında elektron təhlükəsizlik mərkəzinin məhkəmə müraciəti əsasında Argument Az saytının bloklanması barədə qərar qəbul etmişdi, amma 2 gündən sonra Apellyasiya məhkəməsi bloklanma haqqında qərarı ləğv etmişdi. Real partiyası 2018-ci il noyabrın sonlarında 3 qanun layihəsinin parlamentə təqdim olunmasından ötürü lazım olan imzanı topladığını açıqlayıb. MSKP toplanmış 41.500 imzanın yoxlanması ilə bağlı işçi qrup yaradıb. İşçi qrup imzaların düzgünlüyünü və seçki yaşına çatmış Azərbaycan vətəndaşlarına aid olub-olmamasını yoxlayacaq. Mərkəzi Seçki Komissiyası Respublikaçı Alternativ Təşəbbüs Qrupunun Milli Məclisə təqdim etdiyi qanun layihələrinin qəbulundan ötürü topladığı 41.500 imzanın yoxlanılması ilə bağlı işçi qrup yaradı. Bu barədə MSK-nın mətbuat xidmətindən bildirilib. Mətbuat xidmətinə verilən məlumata görə bu barədə qərar MSK-nın aprelin 9-da keçirdiyi iclasda qəbul edilib. İşçi qrup imzaların düzgünlüyünü və seçki yaşına çatmış Azərbaycan vətəndaşlarına aid olub-olmamasını yoxlayacaq deyə mətbuat xidmətindən bildirilib. Mətbuat xidmətindən verilən məlumata görə Ədliyyə Nazirliyinin məhkəmə ekspertizası mərkəzinin ekspertləri və Daxili İşlər Nazirliyinin mütəxəssisləri işçi qrupda yer alacaq. MSK üzvü Etibar Əliyev isə işçi qrupunun əlaqələndiricisi təyin olunub. Mətbuat xidmətindən həbələ deyilib ki, proses yekunlaşdıqdan sonra işçi qrupunun rəyləri və protokolu Milli Məclisə göndəriləcək. Kəmaləddin Heydarovun oğlu Qəbələ İdman Klubunun prezidenti Talih Heydarov tutduğu vəzifədən istifa verib, bu barədə klubun rəsmi saytında məlumat yayılıb. Bugün Qəbələ İdman Klubunun prezidenti Talih Heydarov tutduğu vəzifəsindən istifa verib, bu barədə klubun rəsmi saytında məlumat yayılıb. Qeyd edək ki, Talih Heydarov Qəbələnin prezidenti vəzifəsində fəaliyyətə 2006-cı ildə başlayıb. Klub onun dövründə 2 dəfə 2015-2016 və 2016-2017-ci illərdə Avropa Liqasının qrup mərhələsinə vəsiqə qazanıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər, sabah görüşmək ümidi ilə hələlik.